6 aprel Ümumdünya Fiziki Aktivlik Gününə həsr olmuş festival keçirilib. Fiziki aktivlik xəstəliklərin profilaktikası və sağlamlıq üçün vacib əhəmiyyətə malikdir. Fiziki pasivlik isə dünyada ölümün risk faktorları arasında 4-cü yeri tutur. Bunun səbəbdən sağlamlıq festivalının vacibliyi vurgulanıb. Hərəkətdəsən və kreativsən şüarı altında Ümumdünya Fiziki Aktivlik Gününə həsr olunmuş festivala 200-dən çox iştirakçı qatılıb. Festivalın məqsədi gənclər arasında fiziki aktivliyi, eləcə də sağlam həyat tərzini təbliğ etməkdir. Əgər 10-15 il bundan qabaq biz Milli Parkda, Dəniz Kənarı Milli Parkda və qəsəbələrdəki parklarda idman formasında olan və idmanla məşğul olan şəxsləri demək olar ki, təklif görürük. Amma hal-hazırda hətta qəsəbələrdə də parkların hamısında istəyir səhər saatlarında, istəyir axşam saatlarında idmanla məşğul olan şəxslərin sayı həddən artıq çoxalıb. Bu da aparılan təbliğatın hesabınadır. Festivalda sağlam gələcəyin formalaşması üçün bu cür tədbirlərin əhəmiyyəti vurgulandı. Hər il keçirilən bu festivallar gənclərimizin sağlam yetişməsində, həm idman növlərinin təbliğində öz müsbət təsirini göstərir və həm də ki, bir bayram əhval ruhiyyəsini bəxş edir gənclərimizə. Festivala qatılan iştirakçılar arasında yarışma keçirildi. Yarışın qalibləri mükafatlandırıldılar. Xanlar Mehdiyev, Elçin İbadov, ETV Xəbər.